Artroz oynaqların degenerativ xəstəliyidir. Artroz müxtəlif oynaqlarda rast gəlinə bilər. Diz oynaqlarında, buçanaq oynağında, çiyin oynağında və kiçik oynaqlarda rast gəlinən artrozlar müşahidə olunur. Artrozların yaranma səbəbləri iltihabdan sonra, yerli degenerasiya nəticəsində, travmadan sonra, ümumi maddələr mübadiləsinin pozulması nəticəsində oynaq komponentlərinin zədələnməsi və digər səbəblərdən ola bilir. Artrozun müalicəsində istifadə olunan sintetik preparatlar və ağrı kəsicilər müalicə üsulu deyil və nəticəni daha da ağırlaşdıra bilir. Artrozun müalicəsində istifadə olunan osteopatiya və proloterapiya artrozun yaranma səbəbini aradan qaldırdığı üçün ən müasir və effektiv müalicə üsuludur.